Türkiye'nin en büyük sanayi holdingi Sokar Türkiye'nin törəmə müəssisələrindən olan Star Neft Emal Zavodu ve Petkim Egey bölgesinin en büyük 100 sanayi müəssisəsində ilk üçlükdə yer alıb. Bölgede fəaliyyət göstərən sənaye müəssisələrinin 2020-ci il üzrə istehsal həcmi və satış göstəricilərinin qiymətləndirilməsinə əsasən hazırlanmış siyahıda birinci yerə Star Neft Emal Zavodu layiq görülüb. Star Zavodu 2020-ci ildə 10,3 milyon ton istehsal və 24 milyon lirəlik ümumi satış həcmi ilə Egey bölgəsinin ən böyük sənaye müəssisələri arasında ən yüksək nəticə göstərib. İldə 3,6 milyon ton istehsal gücü ilə 15 əsas və 6 köməkçi müəssisədə 60-a yaxın müxtəlif məhsulun istehsalını həyata keçirən Petkim isə həmin siyahıda 3-cü yerdə qərarlaşıb. Pandemiya nəticəsində qlobal tədarük zəncirində baş verən ləngimələrə baxmayaraq, 2020-ci il boyunca istehsal prosesini fasiləsiz davam etdirən Petkim, dünyada bir çox neft kimya müəssisələrinin istehsalı azaltmaq və ya dayandırmaq məcburiyyətində qaldığı bir dövrdə istehsal aktivliyini 88% çatdıraraq mühüm göstəricilərə nail olub.